2023-cü ildə ƏDV geri al üzrə qaytarılan məbləğ artırıla bilər. Bura qədər hər şey çox yaxşıdır, amma gəlin görək bu xidmətdən hər kəs yararlana bilirmi? Ümumiyyətlə, nağdsız əməliyyatların nə kimi üstünlükləri var? Ceyhun Səbahəddinoğlunun sujeti. İkincidən etibarən ƏDV geri al üzrə ödənilən məbləğlərin faiz dərəcəsi arta bilər. Nağdsız ödənişlər olduğu halda bu məbləğ 15%-dan 20%-ə qaldırılır. Belə ki, insanlar alış-veriş etdikdə onlar ƏDV çekləri vasitəsilə daha çox pul əldə etmiş olacaqlar. Vergi məcəlləsinə təklif edilən dəyişikliyə əsasən ödəniş nağd qaydada olduqda qaytarılan məbləğ hazırki 10%-dən 5%-ə endiriləcək. Paytaxtın iri marketlərində müşahidə apararkən alıcıların təmassız ödənişlərə üstünlük verdiyinin şahidi olduq. Qəbzlərdən istifadəyə gəlincə çox üstünlük var. Məsələn, konto yükləyirəm və yaxud da işıq pulunu ödəyirəm. Mağazalarda və yaxud da digər hansı elektronik dükanlarda falan İstifadə edən normaldır, yaxşıdır. Lakin alıcılar kiçik iaşı və ticarət obyektlərində bu xidmətdən yararlana bilmədiklərini deyirlər. ƏDV-dən çox vaxt istifadə edirik, demək olaraq, daim olaraq çekləri istifadə edirik. Yəni, yararlıdır, hər bir şey yarayır. Ən çox böyük müəssisələrdən istifadə edirik, kiçik müəssisələrdə ƏDV verilmədiyinə görə. Bu səbəbdən əksər alıcılar əsasən iri ticarət və iaşə obyektlərinə üst tuturlar. Nəticədə isə kiçik sahibkarlar xeyli müştəri itirir. Biznesinin illik dövriyyəsi 200 min manatdan çox olmayan sahibkarlar da bunu təsdiqləyir. Bu hal müştəri qıtlığına səbəb olsa da, kiçik sahibkarlar əlavə xərclərdən yayınmaq üçün ƏDV ödəyicisi olmaq istəmirlər. Mikro və ya da kiçik biznesdə ƏDV ödəyicisi olmaq biraz maliyyə xərclərinin çoxalması deməkdir. Nəzərdə çatdırmaq istəyirəm ki, biz hal-hazırda sadələşmiş vergi ödəyicisi və 3 aydan bir hesabat veririk. İlli bir hüdudəliyimiz yoxdur, sadəcə 3 aydan bir rüblü hesabatlarımızı dövlət qarşısında veririk. Amma ƏDV ödəyicilər hər ay 1 və ya 2 hesabat verməyə məcburiyyətindədirlər dövlət qarşısında. Bu da əlavə maliyyə xərci, əlavə vergi öhdəlikləri, əlavə ödənişlər deməkdir. Yəni, bizim kimi kiçik mikro sahibkarlar ƏDV ödəyicisi olsa, təbii ki, burada suni şəkildə qiymət qalxacaq. Ekspertlər isə məsələnin həlli üçün bir neçə çıxış yolu təklif edirlər. Əsas çətir hədəfimiz gizli iqtisadiyyatla mübarizə çərçivəsində formalaşmış mexanizmdir. Burada yeganə qalan çıxış yolu ondan ibarətdir ki, hansısa formada həmin kiçik müəssisələr, hansı ki illik dövriyyəsi 200 min manatdan aşağıdır və onlar sadələşdirilmiş vergi ödəyicisidirlər, bu müəssisələrin də dövriyyəsinə görə əlavə dəyər vergisi olmasa da digər vergi növü üzrə geri qaytarması mexanizmi formalaşsın. O da təklif olunur ki, vergi məcəlləsində dəyişikliyi etməklə könüllü şəkildə ƏDV ödəyicisi olmaq imkanı məhdudlaşdırılsa, kiçik və orta müəssisələrə də üst tutan alıcıların sayı artar, lakin nağd dövriyyənin həcmini də unutmaq olmaz. Dövriyyə kifayət qədər böyük dövriyyədir və hələ də bu gün dövriyyədən yayınma, yəni gizli sahibkarlıq fəaliyyətinin miqyası geniş olaraq qalır. Dünya Bankının bununla bağlı apardığı hesablamalar var ki, Azərbaycanda təxminən qeyri-dövlət iqtisadiyyatının 60%-i illeqaldır. Qeyd edək ki, ƏDV geri al layihəsinin tətbiq edildiyi vaxtdan 2022-ci ilin sentyabrına dək portalda qeydiyyatdan keçmiş istehlakçılara ümumilikdə 305,5 milyon manatdan çox. Təkcə bu ilin yanvar-avqust ayları ərzində isə 133,6 milyon manatdan çox ƏDV məbləği geri qaytarılıb. 2021-ci ilin 8 ayı ilə müqayisədə cari ildə 42,9% artım olmuşdur. ƏDV geri al layihəsinə gəldikdə isə 2022-ci ilin 8 ayı ərzində nağdsız qaydada alınmış mallara və əldə edilmiş xidmətlərə görə istehlakçılara 41 milyon manatdan artıq vəsait geri qaytarılmışdır ki, bu da ötən ilin eyni dövrü ilə müqayisədə 83,5% çoxdur. Bu aydan etibarən alkoqollu içkilər və tütün məmulatlarının alışına görə ƏDV-nin qaytarılması dayandırılsa da, nağdsız ödənişlərin stimullaşdırılması üçün qarşıdakı dövrdə də tədbirlərin görüləcəyi bildirilir.